Sağlamlıqdan qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlər izləyirsiniz. Verilişimizə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Studiyada sizinlə mənəm Günel İbadova. Öz doğma övladlarına işgəncə verən anaya 60 il hökm oxundu. Məsələ burasındadır ki, 6 uşaq anası Instagramda digər valideynlərə necə xoşbəxt ailəni qorumaq olar məsləhətləri verilmiş və milyonlarla izləyicisi var imiş. Amma bir gün övladı qonşuya pənah aparır və məlum olur ki, sən demə uşaqları nəinki ac, günlərlə susuz saxlayırmış. Nədir, nədir cəza verəcək? Ümumiyyətlə, bu normal insanın davranışıdırmı? Nəyə görə məhz bu cür ağır cəza kəsilib həmin xanıma? Bu barədə isə Baku City Hospitalın psixiatrı Həlimə xanım Qəmərlinskaya danışıb. Birlikdə xəbərə baxaq. Uşaqlarına əziyyət verdiyi üçün anaya 60 il həbs cəzası verilib, övladlarının əllərini kəndirlə bağlayıb aç saxlayırmış. Sosial şəbəkə hesabında 6 övladı necə mükəmməl yetişdirmək lazımdır məsləhətlərini verən qadının kamera arxasında uşaqlarına qarşı törətdiyi zorakılıq dünyada əks-səda salıb. Amerikanın Utah ştatında yaşayan ailənin həyat hekayəsi bütün aparıcı qərb mətbuatının gündəmini zəbt edib. 12 yaşlı oğlu evdən qaçıb qonşulara sığınanda polis bütün təfərrüatları öyrənib. Məlum olub ki, milyonlarla insana böyük ailədə sevgini qorumağın yollarından bəhs edən qadın övladlarını cəzalandırmaq üçün günlərlə onları ac və susuz saxlayıb, əllərini kəndirlə bağlayıb, ağır xəsarətlər yetirib. Ruby Frankinin həyat yoldaşı 42 yaşlı qadının uşaqlarına qarşı zorakılıq törətdiyini bilmədiyini etiraf edib. Kişi hazırda həyat yoldaşından boşanmaq üçün ərizə ilə məhkəməyə müraciət edib. 6 uşağın atası övladlarını himayəsinə götürməkdən imtina edib. Ruby həbs olunduqdan sonra övladları uşaqlar Hüquqları Müdafiəsi Qurumunun himayəsinə verilib. Dünya gündəmini sarsıdan bu mövzu ilə bağlı Səhiyyə televiziyasına psixiatr Həlimə Qəmərlinskaya danışıb. Problem ondan irəli gəlir ki, cəmiyyətdə psixopatlar, asosial davranışa malik olan insanlar əgər hər hansı kriminal törətməsə, onlar polislərin nəzərinə düşmür. Əgər birbaşa özləri psixiatrlara müraciət etməsələr, yəni bu qalır belə bir naməlum bir şəkildə. Həmin xanıma niyə 60 il azadlıqdan məhrum olma cəzası verilib? Ona görə ki, bu birbaşa digər insanların belə deyək, ölümə aparan bir davranışıydı. Eyni zamanda da niyə veriblər hökm, niyə verməyiblər deməli müalicə? Ona görə ki, onda təsdiqlənmiş bir həmin zaman psixi xəstəlik yox idi. Son sözlərində Ruby Franki deyib, ümid edirəm ki, nə vaxtsa uşaqlarıma qarşı törətdiyim bu əməllərin nəticəsində yaranan psixoloji və fiziki travmaları sağalacaq. Təəssüflər olsun ki, ölkəmizdə qohum evliliklərinin fəsadlarını hələ də görürük və dünyada bir çox nadir xəstəliklər var ki, adından da göründüyü kimi nadir xəstəliklərdir. Amma onlarda ölkəmizdə kifayət qədər yolxan insanlar var. Bunun isə səbəbi qohum evlilikləridir. Eyni zamanda bir neçə səbəbi var ki, bu barədə xüsusi buraxılışın qonağı olan Profesor Aytən Məmmədbəyli danışıb. Eyni zamanda bugün Beynəlxalq Nadir Xəstəliklər Günüdür və bu münasibə Əlbəttə, ən azından nadir xəstəliklərdən əziyyət çəkən uşaqlara baş çəkmək, onlara maddi və mənəvi yardım etmək olar. Nadir xəstəliklərin yayılması qohum evliliyi olmasa belə genetik mutasiyalar nəticəsində baş verir. Əksər nadir xəstəliklərin yaranma səbəbi qohum evlilikləridir. Lakin bəzi nadir xəstəliklərin yayılması birbaşa bu proseslə əlaqəli olmasa da müəyyən genetik mutasiyalar nəticəsində özə çıxır. Bu cür xəstəliklərin isə müalicəsi yoxdur. Bu sözləri Profesor Aytən Məmmədbəyli Səhiyyə televiziyasında hər şənbə axşam saat 7-də yayımlanan xüsusi xəbərdə deyib. Bəzi nadir xəstəliklərin regional yerləşməsini biz görürük və ona görə də bu vəziyyət bizi çox qorxuzur. Və həmin regionlarda artıq hətta qohum evliliyi olmadığı halda həmin xəstəliklərlə uşaqlar doğulur. Ona görə ki, neçə əsrlərlə mən deyə bilərəm ki, qohum evliliyi baş verir və ümumən həmin genetik mutasiyalar burada bərkiyib və nəsildən yapışıb deyə bilərəm. Bəli, nəsildən nəslə ötürülür. Çox təəssüf. Və məsələn hardasa qabaqlar kitabda biz nadir oxuduğumuz, nadir adlandırdığımız bir xəstəlik biz Azərbaycanda praktikada çox tez-tez görürük. Ona görə də siz bilirsiniz ki,
bu xəstəliklər çox ağırdır, progresivləşəndir və əsasən müalicə olunmayan və ona görə də bu diaqnozu valideynlərə danışanda, məsələn, izah eləyəndə biz nələr çəkirik həkimlər və valideynlər nə vəziyyətdə bizim otağımızı tərk edirlər. Biz heç istəməzdik bu məlumatı verək, amma məcburuq. Nadir xəstəliklərin qarşısını almaq üçün nikaha qədər analizlərin hamısından keçmək çox vacibdir, deyə professor əlavə edib. Sigaret çəkmək qədər manqal yanında dayanıb, onun tüstüsünü ciyərinə çəkib kebab pişirmək də ziyanıymış. Bu barədə Səhiyyə televiziyasına Tarakal cərrah Arif bəy Ağayev danışıb. Baxaq görək, doktor bu fikirlərini nə ilə əsaslandırıb? Manqal tüstüsü xərçəng xəstəliyi yarada bilər. Bu sözləri Tarakal cərrah Arif Ağayev Səhiyyə televiziyasına müsahibə verərkən deyib. Bu statistikanı nəzərə alsaq, məqsəd burada tütün tüstü dozasıdır. Sən 20 il 10 dənə də çəksən, yenə siyahiyə girirsən. Sən 5 il 40 dənə də çəksən, yenə kanser dozunu almış olursan. Bu elektron qəlyan şəklində olsun, siqaret şəklində olsun, sulu qəlyanlar şəklində olsun və ya hər hansı bir kimyəvi zavodda tüstü şəklində olsun və ya manqal başında işləyən insanın tüstüdən və həmin o kömür tüstüsündən aldığı zərər qədər zərər alarsa, təbii ki, bu kanserojen effektini illər sonra verəcək. Bu kimi peşələrdə çalışan şəxslərin 6 aydan bir həkim müayinəsinə getməyi çox vacibdir, deyə Tarakal cərrah Arif Ağayev vurğulayıb. Ümumdünya Səhiyyə Təşkilatı növbəti epidemiyalar üçün hazırlığa başlayıb və bir neçə dövlətin iştirakı ilə yeni proqram hazırlanır. Mayın 27-sində ictimaiyyətə bu proqramlar təqdim olunacaq. Görəsən, bu dəfə nə fikirləşəcəklər? Ümumdünya Səhiyyə Təşkilatının 194 üzv ölkələri yeni pandemiyanın qarşısının alınması, vaksinlərin paylanması üçün saziş üzərində işləyir. Qurumun prezidenti Tedros Ghebreyesus COVID-19 epidemiyası zamanı peyvənd ayrı seçkiliyinin baş verdiyini söyləyib. Üst sazişi müzakirə etməyi hazırlamaq üçün hökumətlər arası danışıq orqanı yaradıb. Braziliya, Misir, Yaponiya, Hollandiya, Cənubi Afrika və Taylanddan olan 6 nümayəndə coğrafi tarazlığı təmin etmək üçün danışıqlara rəhbərlik edir. Nümayəndələrə sazişi Ümumdünya Səhiyyə Assambleyası təqdim etmək üçün mayın 27-sinə qədər vaxt verilib. İzləyicilərim arasında yaşlılarım varsa, o zaman ekrana yaxın əyləşin. Bu xəbər sizin üçündür. Söhbət 1980-ci ildən üzü 1996-cı ilə qədər doğulanlardandır. Bu insanlara Y nəsli deyilir. Nəyə görə Y nəslini araşdırıb və onlar haqqında kifayət qədər mənfi fikirlər bildiriblər alimlər? Bilmək istəyirsinizsə, yaxın əyləşin. Birində deyim ki, güya biz Y nəsli yaşamağı bacarmırıq və həyatımızın tək məqsədi sadəcə işləmək və pul qazanmaqdır. Y nəsli psixi sağlam deyil. Yeni elmi araşdırma bunu iddia edir. Son tədqiqatlar 1981-ci ildən 1996-cı ilə qədər doğulan insanların psixi sağlam olmadığını iddia edir. Daim müzakirə mövzusu olan Z nəslindən sonra indi də Y nəsli tənqidlərə məruz qalıb. Mütəxəssislər qeyd edir ki, Y nəslinin ömrünün 63%-i iş həyatından ibarətdir. Araşdırmanın aparıcı müəllifi Dr. Richard Morris Y nəslinin digər nəsillərlə müqayisədə yaşlandıqca zehni inkişaflarında gerilliyin olduğunu, psixi sağlamlığının çökməyində medianın çox böyük rol oynadığını bildirib. Ekspertlərin fikrincə, Y nəsli öz həyatını yaşaya bilməyən, işinə aludə, həyatdan zövq ala bilməyən insanlardır. Ekspertlərin fikrincə, Y nəsli valideynləri tərəfindən həddindən artıq ciddi nəzarət altında böyüyüb. Həmçinin texnologiya ilə birlikdə böyümədiklərinə görə adaptasiya prosesləri çətin gedir və Y nəsli bu dünyada özünə yer tapa bilmir, deyə mütəxəssislər qeyd edib. Səhər yeməyində yağ, yumurta və pendir yeməkdən yorulmuşsunuzsa, o zaman qida rasionuna mütləq yulaf əlavə edin. Çünki bu qidanın səhər tezdən yeməklə o qədər gözəl faydalarını görəcəksiniz ki, demək olar ki, hər həftə ondan istifadə edəcəksiniz. Birlikdə izləyək.
Həkimlər qan damarına zərərli olan xəstələr üçün bu riski azaldan iki sıyığı məsləhət görür. Mütəxəssislər bu növ qidaların xeyrindən bəhs edir, çünki bu qidaların tərkibində asanlıqla həzm olunan karbohidratlar, bir çox vitamin, həmçinin protein var. Bu qidaların ən faydalısı yulaf əzməsi və qarabaşaq yarması sayılır. Yulaf əzməsinin tərkibində xolesterolu azaldan beta-glükanlar, liflər, maqneziyum, fosfor, kalsium, dəmir, natrium, sink kimi mikroelementlər var. Qarabaşaq bədəndən artıq xolesterin metal ionlarının çıxarılmasına kömək edir. Ekspertlərin fikrincə, qarabaşaq sıyığı B vitaminlərinin tərkibində dənli bitkilər arasında ən xeyirlisidir. Bu qidalar həmçinin stres və yuxusuzluqla mübarizə aparmağa kömək edir. Həmçinin həkimlər qida maddələrinin tam çeşidini əldə etmək və daha çox fayda görmək üçün müxtəlif dənli bitkiləri tez-tez əvəz etməyin faydalı olduğunu da bildirir. Mart ayının 11-dən 16-sına qədər bütün həzm sistemi xəstəlikləri ilə bağlı Baku City Hospitalda endokrinoloq həkim müayinəsi tamamilə ödənişsiz olacaq. Mütləq baş çəkin, mən isə xatırladım ki, verilişimizə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Bütün şəhərləriniz üçün sizə təşəkkür edirəm, çünki yazdıqlarınızın sayəsində daha həvəslə çalışırıq. Özünüzü və doğmalarınızı qoruyun, sağ olun, sağlam qalın.